Adım Dina'dı. Başkırdistan Respublikasının Sibay şəhərindən atam Aslan'ı axtarmaq üçün gəlmişəm. Anamla atam 1984-cü ildə Yubasova kəndində tanış olublar. Anam orada istirahət edirmiş, atam isə iş üçün gəlib. Bir-birlərini seviblər və elə həmin ili də evləniblər. 1985-ci ildə də mən anadan olmuşam. Onların münasibəti uzun sürmüyüb amma, təxminən bir il sonra ayrılıblar. Anam onu bir daha heç vaxt görmüyüb. Atamdan sonra anam ailə qurub. Ögey ata ilə böyümüşəm və 8 yaşıma qədər onu doğma atam bir hesab etmişəm. O məni öz qızı kimi böyüdü. Mənə çox yaxşı davranıb. Amma hər nə olursa olsun, doğma atamın kim olduğunu bilmək istəmişəm həmişə. Məlumatım çox yoxdur atam haqqında. Anamın dediyinə görə, atam Azərbaycanın İvanovka adlı bir kəndindən olub. Bir bacısı da olub Bəsti adında. Mən balaca olanda o bizə gəlirmiş, məni çox sevib, mənə baxırmış. Çox istərdim ki, onu da görüm. Bildiyimə görə 90-cı illərdə atam məni axtarmaq üçün bir neçə dəfə Rusiyaya gəlib. Qohumlarımı tapıb onlardan mənim yerimi soruşub. Amma təəssüf ki, ona kömək etməyiblər. Atamın məni tapmağını istəməyiblər. Bəlkə də qorxublar ki, atam məni anamdan alıb özü ilə apara bilər. Bu mənə çox təsir etmişdi. Çünki bu məlumat atamın məni sevdiyinin sübutudur. Yəni, üstündən illər keçsə də, atam məni unutmayıb, qızı üçün gəlib. Mən bu ümidlə də 18 yaşıma kimi onun mənim arxamca gəlməyini gözləmişəm. Amma təəssüf. 2012-ci ildə Jdimenə verilişinə müraciət etdim. Lakin heç bir nəticə ala bilmədim. İllər keçir, atamı tapmaq arzusu isə mənim ürəyimdə böyüyürdü. 2022-ci ildə yoldaşım və uşaqlarımla Türkiyəyə dincəlməyə getmişdim. Orada bir Azərbaycanlı ilə tanış oldum. O bizə səni axtarıram verilişinə müraciət etməyimizi tövsiyə etdi. Doğrudan da müraciətimizdən qısa bir zaman sonra bizimlə əlaqə saxlayıb bizi çağırdılar. Lakin həmin vaxt səhhətimlə bağlı problem yaşadığım üçün gələ bilmədim. Amma indi buradayam. 37 il sonra atam üçün gəlmişəm. Atamı axtarmağımın əsas səbəbi bunu ürəyimin istəməsidir. Sanki qan çəkir. Onu bilmək, tanımaq istəyirəm. Onu hər halıyla qəbul etməyə hazıram. Əgər o məni görürsə, xahiş edirəm. Bu dəfə qızı üçün gəlsin. Əziz atam, mən səni çox görmək istəyirəm. Sən mənim yanımda heç vaxt olmamış olsan belə, mən səni çox sevirəm.